O kişi orada ağlayır uşaq üçün. Bu kişi də gəlib burada ağlayır uşaq üçün. İndi qınaya bilərsiniz bunu. Danış. Bu tək uşaq üçün ağlamadı axı, arvadı üçün də ağladı. Mən uşağım üçün ağlayıram. Mən iki dənə uşaq əlimi hər şeyə qoyub, mən hər şeyi eləyib, mən uşaq böyütmüşəm. Amma ağlama da. Uşaq böyütmüşəm. Neynəsin, dayana bilmir də ayağa. Mən uşaqsız, mən uşaqsızla dayana bilmirəm. Ona görə. İmkan vermirsiniz, mən fikrimi deyim. Ay Elnurə xanım, bu uşağı özü böyüdü, bana kim ona görə ağlayır? Mən də deyirəm, ey ağlama, sizlə razıyam. Amma bu necə dayansın? Bu uşağın... Özün təh, mən necə dayanım? Mən uşaqsız, mən heç kirə dayanamıyorum. Siz ona sual verdiniz ki, uşaqlar kim idisə sual verdi, uşaqlarınızdan başqa... Yoldaşınız da istəyirsiniz, dedi, hə, istəyirəm. Mənə təəccüblü gəlir, bir qadın ki, səni qoyub, qaçıb, uşağını götürüb. Nurə xan, biz bilmirik hələ niyə qaçıb. Gelidən onu necə istəyir? Şəmsiyə, şəmsiyə, şəmsiyə sən axtarır. Amma ay Elnurə xanım, indi bu qadın, bu kişini hələ bilmirik niyə qoyub gedib. Bu kişi ağlayırsa, bu kişi göz yaşı tökürsə, bu pis kişidir. Vallahi mənim gözümdə pisdir. Mən gecə gündüz yatmıram, o uşaqları fikirləşirəm. Qadından ötəri göz yaşı tökür pisdir. O oğlan bəlkə paltar da yiyib, yemək də bişirib, xəmir də yoğurur. Bu 100%, bu belə. Düzdür, düzdür. Verilmiş saat yarımda gedir, saat yarımda efir gedir. Etiraf edir. Əlimdən gələn hər şey eləyir. Saat yarım ərzində... Arvadın olanda da eləyirdin. Bəli, eləyirdim. Arvadın yanında onda xamur yoğururdun. Yox, xamur yoğurum mən, xamur yoğurum. Bir xamur yoğurum amısanda. Elnurə xanım. Gələcəsə paltar da yumuşam.